Budur, görürsünüz? Mən sizə söz verdim ki, axıra qədər. Bağdır, təşkil edəcəm. Görürsünüz? Bağdır, görürsünüz, əmiriz. Görürsünüz? Fahad öz anasıyla günləri, öz vətəndə, arxanda, atasıyla bizim xalqımız, dövlətimiz, dövlətimizin başçısı, soy hər birisi yaşasın. Budur, günləri eşq olsun, eşq olsun. Fahad qardaşımıza günləri gəlir. Fahad qardaşımız eyni zamanda Fahad qardaşımızın Azərbaycan ayı. Sağ ol, Qəqəni, sən bura gəlib gətirdin. Qəqəni, yaşa. Yaşa, Qəqəni, yaşa. Xalqımıza, dövlətimizə. Mən sizə verdiyim sözü yerinə yetirdim. Təbriklərimi də öz qardaşımızın Azərbaycana gəlişini Çox sağ olun. Hər kəs görə. Ölkəm verin gedə. Sabahlar, zallar görüşəcəyik. Hər birimiz, hər birimiz. Fahad bəy, mətbuat konfransına vaxt olacaq. Sabah o birsün, biraz dincələk, biraz rahatlıq. Sabah dindəsin, görüşün inşallah. Başasın Azərbaycan! Zəhmət olmasa yol verin. Gördüm yazdıqlarınızı, çox sağ olun. Qardaşımız. Mən Üşək Vaxt da yazdı, mənə Rusiya səfirliyini. Xəbəriniz vardı, Rusiya səfirliyinin qarşısında sizin üçün aksiyalar oldu. Demişdilər, mən 3 gündür heç bir informasiya deyə bilmirəm. Yaşasın Fuad Abbasov! Daha sonra bütün məlumatları. Əsli olsun! Sizə qarşı təzyiqlər vardı mı? Pis səhvlər. Çobud. Bizim ölkəyə qələbə olmaz. Nə deyirdilər? Nəyə görə səhvlədilər sizi? Sağ olun. Hər kəsə təşəkkür edirəm. Mən bu qədər insanın gəlməsini istəmirdim. Ondan dolayı heç kimə heç bir xəbər verilməmişdi. Özüm üçün də gözlənilməz oldu çıxmağım. Tam 40 gün boyunca qapalı məkanda qalmışam. Onun üçün mən istəyərdim biraz dincəlim. Yəni bugün səhər, dünən axşam soruşturma olmuşdu, sorğu keçirilmişdi. Bugün səhər gözlənilmədən bir xəbər çıxdı ki, artıq tərk edirəm Rusiyanı. Yəni, biraz dincəliyib, rahatlaşıb, özümə gəldikdən sonra ayrıca bir mətbuat konferansı verəcəm və mətbuat konferansında bütün suallarımıza rahat bir şəkildə cavab verəcəm. Məhkəməyə mütləq məhkəmə yolundan bunlar hamısı. Əlbəttə ki, Xahiş edirəm, imkan verin. Fuad Abbasova görə bu ümkünün qarşısı millət azdır. Bütün suallarımıza rahat bir şəkildə cavab verəcəm. Səhətində heç bir problem yox, hər şey yaxşıdır. Xəbər bildiyimiz 20 dəqiqədir, uçaqsa gəlmiş. Biraz sakitlər. Olduğu kimi davam edəcək, daha da güclü olacaq. İnşallah. Təki vətənimizə, millətimizə xeyriniz olsun. Yaşasın Fuad Abbasov! Yaşasın Fuad Abbasov, eşq olsun! Çox sağ ol, çox sağ ol. Fuad Abbasova görə bu 2 gündə bu kütlə azdır. Burada millət adam olmalıdır. Fuad adış gəlməyib, Fuad Abbasova respublikasına görə. Bəli, bəli. Alıbəs.
Yaşasın Bağda Bato. Gelin, gelin. Bura, bura, bura. Gözün aç. Bir dayım lan bir tane yol böyle. Çok sağ olun. Kafiyeden yapın. Çekil kabağımıza siz. Esas bagajı gel. Aras kardeş alı Aras Aras anı Aras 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 kardeş. Zahmet olmuş geldi. Beler izlemişim seni. Rus kanallarında. Ben bir gaziyim. Ben düşmanı fethet etmiş bir gaziyim. Azerbaycan'ın milli kahramanı Şirin Nedir'de göçmüş keşfet zamanı. Her zaman sizin dalınızda, arkamızda durmuşuz kardeşim. Ne kolumuz olsa kolumuz da hazır. Sağ olun. Yaşasın Kola Batı. Gördünüz. Yavaş. Yani ki hiç bir problem yok. Şu gün gelmeyince ben Tamam. Bir de Araz Beyanı bu teşkilatçı. Kardeşimiz koy mən aman yanım. Bob daima ağzında Çox şad oldum. İndi biraz dincəlmək lazımdır. Biraz gərgin günlər yaşadım 40 gün boyunca. İncəlib, rahatlaşıb, ondan sonra güzel Mən onu deməkdən ki, əsas odur ki, qardaşımız öz iş prinsipin, öz vətənsevərliyin Rusiya Respublikasında iniş miqyasda nümayiş etdirərək vətənimizin, dövlətimizin öz maraqların hər zaman üstün tutaraq xidmətin davam etdirdi və bundan sonra da xidmətin davam etdirmək üçün bərpa edəcək və biz inanırıq, eyni zamanda öz xidmətinin hər zaman mübarizəsində, uğrunda, eşqində olacaq. Sağ olun, təşəkkür edirəm, bu şeylər yaradırsınız. Sağ olun, çox sağ olun, kardeşim. Görüşürüz, Allah qoysun. Gel.